Hər vaxtınız xeyir, Misiya Xəbərin bu saat olan buraxılışını mən Leyla Səməndər təqdim edirəm. Son günlər Erməni Silahlı Birləşmələri tərəfindən mövqelərimiz tez-tez atəşə tutulur. Bu gecə də Ermənistan Silahlı Qüvvələrinin bölmələri və Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni Erməni Silahlı Dəstəsinin üzvləri tərəfindən ordumuzun mövqeləri atəşə tutulub. Məlumatı Azərbaycan Müdafiə Nazirliyi yayıb. Noyabrın 27-si saat 17-10'dan noyabrın 28-si saat 01-25'i de Ermənistan Silahlı Qüvvələrinin bölmeleri Basarkeçer rayonundan aşağı Şorça ve Qaryaman, Tozqala rayonunun Çınarlı yaşayış məntiqələri istiqamətində yerleşen mövqələrindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun Yelicə, Daşkəsən rayonunun Asta ve Tovuz rayonunun Ağdam yaşayış məntiqələri istiqamətində yerleşen mövqələrini müxtəlif çaplı atıcı silahlardan fasilələrlə atəşə tutub. Bundan başqa noyabrın 27-si saat 19:35'dan noyabrın 28-si saat 08:10'a dək Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstəsinin üzvləri tərəfindən ordumuzun Şuşa, Xocavənd, Xocalı və Ağdam rayonları istiqamətlərində yerləşən mövqələri də atəşə tutulub. Qeyd olunan istiqamətlərdə yerləşən bölmələrimiz tərəfindən adekvat cavab tədbirləri görülüb. Naxçıvan Muxtar Respublikasının Maliyyə Naziri Rəfail Əliyev barəsində 4 ay müddətində həbs qətimkan tədbiri seçilib. Rəfail Əliyev vəzifə səlahiyyətlərindən sui-istifadə edərək 144 milyon manat dövlət vəsaitini mənimsəməkdə ittiham edilib. Bakı şəhəri Səbai rayon məhkəməsi Dövlət Təhlükəsizliyi xidmətində davam edən cinayət işi üzrə Naxçıvan Muxtar Respublikası Maliyyə Naziri Əliyev Rafail Rızaoğlu barəsində müstəntiqin vəsadətinə baxılıb. Misiyas xəbər verir ki, hakim Ülviyə Şirovanın 26-sı 11-ci ay 2022-ci il tarixli qərarı ilə Rafail Əliyev barəsində 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilib. Rafail Əliyev vəzifə səlahiyyətlərindən sui-istifadə edərək müxtəlif yollarla 144 milyon manat dövlət vəsaitini mənimsəməkdə ittiham edilir. Qeyd edək ki, daha əvvəl yayılmış məlumatlara əsasən Dövlət Təhlükəsizliyi Xidməti Naxçıvan Muxtar Respublikasının Dövlət Gömrük Komitəsində əməliyyat tədbirləri keçirmiş, komitənin müxtəlif rəhbər vəzifəli şəxsləri məsuliyyətə cəlb edilərək həbs edilmişdi. Bugün Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanın sədrliyi ilə ölkə hökumətinin iclası keçiriləcək. Misiyas TRT xəbərə istinadən xəbər verir ki, toplantıda Türkiyə ordusunun Suriya və İraqın şimalında həyata keçirdiyi antiterror əməliyyatları, o cümlədən ehtimal edilən quru əməliyyatları müzakirə ediləcək. Bundan başqa iclasda hicabla bağlı konstitusiya dəyişikliyi məsələsi də gündəmdə olacaq. Bununla bağlı referendumun keçirilməsi barədə məsləhətləşmələr aparılacaq. Həmçinin hökumətin inflyasiya ilə bağlı mübarizəsi də müzakirə olunacaq. İranda Fars Molla rejimi əleyhinə xalq etirazları davam edir. Etirazlara mədəniyyət işçiləri də qoşulub. İran Molla rejimi isə haqqını tələb edənlərlə dil tapmaq əvəzinə körpə uşaqlara da rəhm etmədən əhaliyə qarşı terror tədbirlərini gücləndirir. İranda davam edən etirazlar fonunda teatr işçiləri hicabdan imtina ediblər. İranlı teatr xadimləri Həmid Prazəri, Suheylə Kolastani və digərləri Instagramda məcburi hicabı çıxardıqlarını əks etdirən video yayımlayıblar. Onlar bu videonu qadın, həyat, azadlıq və biz hamımız birlikdə heştəqləri ilə yayımlayıblar və yazıblar. Şov bitəcək və həqiqət üzə çıxacaq. Saysız hesabsız yollar var və yeni gün üçün çoxlu ümidlər var. Bununla yanaşı İranda 7 Azərbaycanlı fəal həbs olunub. Şərqi Azərbaycan əyalətinin Məlikən şəhərindən olan media və milli fəalların verdiyi məlumata görə Hamid Vahidi, Sina Fərabi, Babək Nemətzadə, Aydın Fərəcizadə, Rıza Məmmədli və Əkbər Fəti adlı fəallar həbs olunublar. Bildirilir ki, Tehranda saxlanılan Vəhid Əli Qulupur ev zindanına qalan 6 fəal isə Marağa şəhər həbsxanasına köçürülüb. Fəalların həbs səbəbləri barədə dəqiq məlumat əldə etmək mümkün olmasa da, onların etiraz aksiyaları ilə bağlı saxlanıldıqları güman edilir. Taxıl dəhlizi vasitəsilə Ukraynanın 12 milyon tondan çox kənd təsərrüfatı məhsulu 501 gəmi ilə ixrac edilib. Misiyas xəbər verir ki, bu barədə Ukrayna İnfrastruktur Nazirliyi məlumat yayıb. Taxıl dəhlizi çərçivəsində Odessa limanlarından daha 7 gəmi yola düşüb. Məlumata görə gəmilərin göyərtəsində ümumilikdə 248 min ton kənd təsərrüfatı məhsulu var və onlar Asiya-Avropa ölkələrinə yola salınıb. Hazırda Ukrayna limanlarında 19 gəmi var. Onlara Ukraynanın 740 min ton kənd təsərrüfatı məhsulu yüklənir. Taxıl dəhlizi işə başlayandan indiyə dək Ukraynanın 12,2 milyon ton kənd təsərrüfatı məhsulu ixrac olunub. Məhsullar Asiya, Avropa və Afrika ölkələrinə yola salınıb. Ümumilikdə 501 gəmi yola düşüb. Misiya xəbəri təqdim etdik. Sağ olun, növbəti buraxılışımızda görüşərik.